Hər vaxtınız xeyir olsun hörmətli izləyicilər. Bu gün biz sizə Xırdalanda, Xırdalanın tam mərkəzində, Heydər Parkının yanında yeni tikilə 13 mərtəbəli binanın 10-cu mərtəbəsində iki otaqlı, şəxsi istifadə üçün təmir edilmiş belə bir mənzil təqdim edirəm. Mənzil tam əşyalı satılır. Xırdalanın tam mərkəzində Heydər Parkının qarşısında yerləşir. Bina tam yaşayışlı bir binadır. Qaz, su, işıq daimidir. 24 saat mühafizə xidməti mövcuddur. Bura mənzilimizin giriş hissəsidir. Döşəmə laminatdır. Təmirdə bahalı və keyfiyyətli materiallardan istifadə olunub. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağında görünən əşyaların hamısı mənzildə qalacaq. Belə bir qonaq otağı var. Kondisioner qalır. Burada mənzilimizin balkonu yerləşir. Balkonda da o şkaftda kiçik qapının içində kombisidir. Zaldan və mətbəxdən balkona çıxış var. Belə bir qonaq otağı var. 2 otaqlı bir mənzildir. Xırdalanın tam mərkəzində yerləşir. Burda mənzilimizin mətbəxi yerləşir. Mətbəx mebeli quraşdırılıb, hazırdır. Kirayə verilmək üçün də çox əlverişli bir variantdır. Bura bir mətbəxdir. Burda mənzilimizin sanitar qovşağı yerləşir. Belə bir sanitar qovşağı var. Bütün aksessuarlar quraşdırılıb, hazırdır. Burda isə mənzilimizin yataq otağı yerləşir. Belə bir yataq otağı var, yataq otağında. Ölçüsü çox genişdir, kifayət qədər iridir. Burda yataq otağında pəncərəsi, balkonu. Üzr istəyirəm, koridor açılır. Belə bir yataq otağı var. Buranın da ölçüsü hərsa ol 14-15 kvadrat olar yataq otağı. Çox geniş bir yataq otağı var. Mənzilimizin qiyməti 85.000 manat satışa çıxıb, Sənəd kupcadır. Daha ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə ola bilərsiniz. Sizin də satışa çıxmış mülkünüz varsa bizə müraciət edə bilərsiniz. Hər qiymətə mənzillər təklif eləyə bilərik. Bu günə bu qədər, sağ olun.